1 iyun uşaqların beynəlxalq müdafiəsi günü. Dünyanın əksər ölkələrində olduğu kimi bu gün Azərbaycanda da qeyd edilir. Uşaqlar cəmiyyətin günüdür, çiçəyidir. Uşaqlar hamımızın həm bu günüdür, həm də gələcəyidir. Azərbaycanın bütün uşaqlarına şən həyat, səadət və xoşbəxt gələcək arzulayıram. Xoşbəxt olsun uşaqlar. 1950-ci ildə BMT Baş Assambleyası tərəfindən 1 iyun uşaqların beynəlxalq müdafiəsi günü kimi qeyd olunması qərarı alınmışdır. Həmin gün təşkil olunan Qadınların Beynəlxalq Konferansında uşaqların hüquqlarının təmin edilməsi ilə bağlı təkliflər səslənmiş və elə həmin tədbirdə də 1 iyun tarixini uşaqların beynəlxalq müdafiəsinə həsr etmək qərarı alınmışdır. BMT uşaq hüquqlarına dair konversiya qəbul etmiş, Azərbaycan müstəqillik qazandıqdan sonra bu konversiyaya qoşulmuşdur. Bütün demokratik dövlətlərdə olduğu kimi, Azərbaycanda da uşaq hüquqlarının qorunmasına xüsusi önəm verilir. Əziz balalar, sizə Azərbaycanın bütün uşaqlarına, bütün gənclərinə sağlam həyat və xoşbəxt gələcək arzulayıram. Mingəçevir şəhər Mehdi Hüseyn adına 2 saylı kitabxananın kollektivi adından bütün uşaqları Uşaqlar Günü münasibəti ilə təbrik edir. Onlara, millətimizə, dövlətimizə xeyirli övladlar olmağı arzulayırıq.